Ha? Yaxşı oldu bu belə şəhərdə xiyabanda. Yo, təbii ki. O iki qardaşı ilə şeyləsən, lap. Gedərik burdan ora. Orada iki gül apararıq. Elə? Yoxsa burdadır onların da məzarlar. Burası burdadır. Burası dəfnidir. Və burada basdırıb. Əli İslam. Əli İslam. Əli İslam. İki qardaş, ikisi də eyni gündə dəfn olunub. İkisi də eyni. Bax, ölüblər. Bu ikinci, birinci Qarabağ müharibəsi. Birinci də bunlardır, ikinci də bunlardır. 44 gün müharibəsində bunlardır. Axıncı şəhidimiz bu deyəlim. Яд Ильяй. Пошла, пошла. Это ветераны. Первой. Карабахской войны. Аллах рахмет эйлесин. Милли кахраман. Аллах рахмет эйлесин. Allah rəhmət eləsin. Veteranı 2-yi Qarabağskay vayni. Молодые ребята все. Совсем молодые ребята. Спасибо вам большое за победу. И сейчас ты мне покажешь, где похоронены два брата, которые погибли в один день. İki qardaş eyni gün rəhmətə gediblər. Buyuruz. Ha. İki gül saxladıq, elə iki qardaş üçün. Yox, yox, canı sağ olsun, göstər. Смотрите, сколько молодых ребят. Сколько молодых ребят. Əli. Əli, həkim nəsi oğlu. Bunlar yuqa. Əli. Bu həkim idi, da? Hə. Этот врачом был вообще молодой человек. Погиб. İslam. Ne bir budur, ha? Bak bir budur. Əli. Вот посмотрите на эти два захоронения, друзья. Али Ахмедов и Ислам Ахмедов. Это два родных брата, которые погибли в один день. В одном бою погибли в один день. И почему я оставил две гвоздики? Потому что сейчас мы поедем в их дом-музей. Allah rəhmət eləsin şəhidlərimizə, qazilərimizə can sağlığı, Ali başkomandamıza can sağlığı. Qarabağ Azərbaycandır. Belədir və həmişə belə olacaq. İnşallah. Aliyə Şahidov, Qorod Mingəçöyr. 1-yi Qarabağskə vayni, 2-yi.